Son bir il ərzində Azərbaycanda 7 rayonun icra başçısı həbsə göndərilib. Bununla belə hələ də qanunsuzluq edən həmkarlarının taleyindən nəticə çıxarmayanlar var. Bir sıra rayonlarda çox ciddi problemlər də qalmışdadır. İcra başçıları dövlət büdcəsindən əhalinin sosial durumunun yaxşılaşdırılması üçün ayrılan məbləğləri müxtəlif yollarla nəqləşdirməklə öz biznesinə xərcləyir. Torpaqların ələ keçirilməsi də adi korrupsiyalardır. Paspolitika.info yazır ki, Tərtərdə baş verən hadisə icra başçısı Müstəqim Məmmədovun sonunu gətirə bilər. Belə ki, Tərtərin icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov tələbə yoldaşı və dırnaq arasız sağ Əli Səlam Tərtər rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin böyük məsləhətçisi Şahin Fətəliyev tərəfindən iri məbləğdə ziyanə salınıb. Bir sahibkara satılan torpağın 250 min manat ödənişinə təhfil alması üçün Tərtər rayon Xoruzlu kəndinə göndərilən Şahin Fətəliyev bu vəsaiti təhfil aldıqdan dərhal sonra rayonu tərk edib və Rusiyaya qaçıb. Məlumatda qeyd olunur ki, bu hadisədən Tərtərdə az qala hamının xəbəri var. Mənbə həmçinin iddia edir ki, rayonun müharibə zamanı zərər görən ticarət obyektlərinə ayrılan vəsaitlərin də bir qismi sözü gedən şəxs tərəfindən mənimsənilib. Həmin obyektlər arasında başçısının şəxsi obyektləri də var. Bu obyektlərdən Şahin Fətəliyevin və başçısının qeyri-rəsmi köməkçisi Tünarə Məmmədzadənin ailə üzvlərinin adına olanlar da olduğu üçün təqdim edilən ödəniş kartlarının Şahin Fətəliyev tərəfindən nağdlaşdırılaraq pulun başçıya təhvil verilməsi tapşırılıb. Lakin bu vəsaitlər də onun tərəfindən mənimsənilib. Məlumatda qeyd olunur ki, bu hadisələrdən şoka düşən başçısı günlərdir özünə gələ bilmir. Qazax rayonunda da durum fərqli deyil. 2016-cı ilin mayında Qazax rayon icra hakimiyyətinin başçısı təyin olunan Rəcəb Abbas oğlu Babaşov fəaliyyətinin ilk ilində ona göstərilən etimadı doğrulda bilmişdi. İcra başçısı özünü hər kəsə qanunçuluğun müdafiəçisi, rüşvət xorluğuna qarşı ardıcıl mübarizə aparan Haqqı və ədalətin yanında olan rəhbər şəxs kimi təqdim etməyi bacarmışdı. Sonradan Rəcəb Babaşov da öz maraqlarını xalqın mənəfəətindən üstün tutan başçıların sırasına qoşuldu. Onun adı bir-birinin ardınca korrupsiya əməllərində hallanmağa başladı. 2018-ci ilin bu günlərində Qazaqstandan gələn xəbərlərdən birində deyilirdi ki, başçı rayonda gəzərkən yağışdan qorunması üçün ayrıca mühafizətçisi var. O çətir tutur. Yəni Rəcəb Babaşov təvazökar məmur obrazını tez bir zamanda kral obrazına dəyişdi. Rəcəb Babaşov növbəti dəfə 2019-cu ilin noyabrında yenidən gündəmə gəldi. Bu dəfə başçı dəyəri 250 min manat olan avtomobil almışdı. Range Rover markalı AZ-99FF099 dövlət nömrə nişanlı avtomobillə işə gedib-gələn partısının vəzifə maaşı 1500-1925 manat arasında dəyişir. Qazaqstandan gələn ən son məlumatda isə deyilir ki, rayonun Heydər Əliyev prospekti 106A ünvanında yaşayan 1-ci Qarabağ müharibəsi iştirakçısı Məhəmməd Ziyəddin oğlu Cazımovdan rüşvət tələb olunur. Kazımov müxtəlif instansiyalara müraciətində yazır ki, qardaşım ikinci qrup əlill və qazidir. Övladımın səhətində ciddi problemlər olduğundan o 44 günlük vətən müharibəsində iştirak edə bilmədi. Buna baxmayaraq qardaşım oğlu Sərxan Kazımov könüllü ordu sıralarına qoşuldu. Suqovşanın və digər ərazilərimizin erməni işğalçılarından azad olunması uğrunda keçirilən döyüş əməliyyatlarında iştirak etdi. Nəsillikcə Qazax rayonunda yaşayırıq bibimin övladı olmadığından o qəzalı vəziyyətdə və yaşı təqribən 1 əsr olan evini mənə verdi. Həmin evi söküb yerində təzə ev tikmək qərarına gəldim və bu məqsədlə rayonun baş memarına, icra başçısına müraciət edib layihəmi də təqdim etdim. Məqsədim ikinci qrup əlil və qazi olan qardaşım Oktayın ailəsi ilə birlikdə burada yaşamaq idi. Etdiyim müraciətdən sonra rayon icra hakimiyyəti aparatından gəlib həmin evə baxış keçirdilər və bu gün səhər deyib işi uzatdılar. Təqdim etdiyim layihədə ev tikintisi göstərilsə də, onlar sən burada obyekt tikəcəksən. Deməklə açıq-açar şəkildə məni fırlatdılar. Yəni aramızda əmələ gələn söz-söhbətdən sonra məni çox incittilər və hətta 2 dəfə polisa da də verdilər. Qeyd edim ki, tikinti işlərinə başlamazdan öncə kənar şəxslərdən beton tökmək üçün icarəyə opalovka götürmüşdüm. Elə ki Rayon icra hakimiyyətinin əməkdaşları tikinti işlərinə başlamağıma mane oldular və bu minvallarla vaxtı uzatmağa çalışdılar. O halda onlara bildirdim ki, icarəyə götürdüyüm opalovka pulunun üstünə gündəlik faiz pulu yığılır. Rayon icra hakimiyyətinin rəsmiləri bu yöndə danışıqlarımı əhəmiyyət vermədilər və hətta opalovkanı sökməyimə də icazə vermədilər. Belə olan halda bir kimsəyə məhəl qoymadan o palovqanı öz başına sökməyə başladım. O halda polislər həmin yerə gəldilər və səndən rayon icra hakimiyyətinə şikayət olunub deyərək mənə 300 manat məbləğində cərimə də yazdılar. Bildirirəm ki, əsas eşiminə mane olan şəxs Qazax rayon icra hakimiyyətinin başçısının birinci müavini Məmməd Aliyev oldu. Bir neçə gün bundan öncə o məni rayonun kərpic zavodu Aldığı ilə tanınan ərazisinə çağırtdı. Həmin yerə çatarkən şahid oldum ki, ayrı-ayrı şəxslər orada iş görürlər. Məmməd Əliyev və onun yanında olan şəxslər isə iş prosesinin gedişinə nəzarət edirdilər. Bir sözlə, Məmməd Əliyevin olduğu yerə çatanda ona işim necə olacaq və nə qədər xərcim çıxacaq deyə sual etdim. O qalda o hərəkəlindəki barmaqları irəliyə uzadaraq mənə göstərdi. Yəni Məmmədalıyev eşidə biləcək səs tonu ilə deməsə də, mənə barmaqlarının işarəsi ilə xərcləmin 10000 manat olacağını bildirdi. Öz özümə sual etdim ki, bəlkə o hansısa səbəbdən çaşıb və 0 rəqəminin birini artıq deyir. Bir sözlə Məmmədalıyev başdolmaqla bu gün rayon icra hakimiyyətinin bəzi şəxsləri məni çıxılmaz vəziyyətə salıblar. Tikinti işlərində istifadə etmək üçün aldığım sementlər daşlaşıb, onlar mənimlə bir növ düşmənçilik aparırlar. İlçə əvvəl mənə layihədə dəyişikliklər etməyi bildirdilər. Qeyd etdiciləri dəyişiklikləri qaydaya saldırıb bir daha layihə planını onlara təqdim etdim. Daha sonra bildirdilər ki, sən qonşumdan da razılıq ərizəsi almalısan. Bəli, həmin ərizəni də alıb rayon icra hakimiyyətinə təqdim etdim. Ondan sonra da layihə planını təsdiq edib mənə verdilər. Belə olan halda 2-3 dəfə icra başçısının qəbuluna düşmək istədim və heç bir halda qəbula düşməyə imkan vermədilər. Bu gün mən Məmmədaliyevə sərbəz sözümü deyə bilmirəm. 4 aydan çox vaxt keçsə də sənədlərimi təsdiq edib vermirlər ki, tikinti işləmə başlayım. Faktdır ki, məni süründürməklə məşğul olurlar. Tərtərdə və Qazaqda baş verənlər ölkə rəhbərliyinin əhalinin sosial durumunun yaxşılaşdırılması yönündə apardığı siyasətə daban-davana ziddir. Prezident Tillamaliyev çıxışlarında deyib ki, bəzi yerli icra orqanlarında müşahidə olunan biabürçi mənzərə bütün xalqı ittətləndirir. Bundan sonra da təmizləmə işləri aparılacaqdır. Həm mərkəzi, həm də yerli icra orqanlarında, bütün dövlət qurumlarında. Mən demişəm, bir daha demək istəyirəm ki, əgər kimsə dövlət işində işləmək istəyirsə, onun niyyəti də, əməlləri də təmiz olmalıdır. Əgər hansısa bir adam özündə bu xüsusiyyətləri görmürsə, O dövlət işindən keçsin. Sabah bədbəxt olmasın deyə prezident bildirir.